Salam dostlar. Bugünkü videoda sizə internetdən heç bir yatırım etmədən pul qazanmağın ən məşhur yollarından biri olan bir platformadan danışacağam. Əgər siz də evdən çıxmadan sadəcə telefon və ya kompüter vasitəsilə əlavə gəlir qazanmaq istəyirsinizsə, bu video tam sizlikdir. Artıq platformamız haqqında sizə məlumat verim. Gördüyünüz kimi Milli Coin saytımız. Yəqin ki, bir çoxlarınız adını eşitmiş olarsınız. Gəlin birlikdə mən sizə necə qeydiyyat ola bilərik, bunu izah edeyim. Qeydiyyat bölməsinə daxil oluruq. Və qarşımızda qeydiyyat hissəsi açılır. Gördüyünüz kimi istifadəçi adı, şifrə, təkrar şifrə, ölkə olaraq yaşadığımız ölkəni, telefon nömrəmiz, mail hesabımızı yazaraq qeydiyyatdan keçirik. Qeydiyyatımız belə sadədir. Mən artıq qeydiyyatdan keçdiyim üçün qeydiyyat olmuram. Sadəcə girişlə daxil olacağam buradan. İndi isə davam edək. Mən sizə sayt haqqında tam məlumatı verim. Bildiyiniz kimi saytımızla əvvəlcə tanış olaq. Və burada necə yatırımsız formada pul qazana bilərik, mən bunu sizə izah edeyim. Bildiyiniz kimi hər platformada olduğu kimi bu platformada da dəvət, yəni dostlarımızı gətirmək bizə qazanc verir. Amma əvvəlcə gəlin biz buradan necə pul yığa bilərik onu göstərim. Aşağı düşürük. Və burada yığmaq yazılıb. Biz onu basırıq. Və gördüyünüz kimi artıq mən balansıma 20 qəpik pulu yığdım. Buradan nə qədər, yəni dəvət gətirsəniz, hər gün bunu buradan qoşulub yığsanız, o qədər sizin, yəni pulunuz artır, balansınız çoxalır. Yəni bacardığınız qədər nə qədər dostunuzu gətirsəniz, o qədər yəni balansınız olur. İndi isə gəlin biz buradan necə dostlarımızı dəvət edə bilərik, onlara baxaq. Və burada mənim komandam yazılıb. Daxil oluruq. Və gördüyünüz kimi sizin linkiniz buradadır. Linkinizi üzərinə basaraq kopyalayırsınız. Və hər hansı bir dostunuza göndərirsiniz. Göndərdikdən sonra o bu linklə daxil olub qeydiyyatdan keçən hər kəs üçün siz buradan pul alırsınız. Və gördüyünüz kimi mənim balansım 26 qəpikdir, amma biz buradan öz balansımızı 2600 manata qədər yığa bilirik. Və gəlin biraz da saytımızla tanış olaq. Bu bizim birinci qazancımız idi. İndi gəlin mən sizə digər qazancları da öyrədim buradan. Bilirsiniz ki, burada tapşırıq da həll eləyərək, nə bilim, oyunlar oynayaraq bir çox qazanc sistemi var. İndi gəlin mən sizə bunları göstərim. Və gördüyünüz kimi gündəlik sandıqlar var. Biz bunlardan birinə toxunaraq gördüyünüz kimi, yəni bonus qazanırıq. Yəni bunların birinə toxunaraq gündəlik bonus götürürük. İndi isə dostlar, gördüyünüz kimi biz yəni sandığımızdan bonusu götürdük. Və mən bir gün videoya ara verdim ki, sizə ikinci gündə göstərim ki, necə ikinci gündə buradan yenə eyni şəkildə pulu yığa bilirik. Gəlin mən sizə davam edeyim, göstərim. Gördüyünüz kimi yenə yığmaq basırıq. Və bizim balansımız gördüyünüz kimi artır. Və buradan yenə eyni formada. İndi mən bilmirəm, əslində mən yenə videonu dünənki kimi eyni saatda çəkmirəm. Çünki dünən eyni saatda fərqli idi, bu gün fərqli saatda çəkirəm. Bəlkə də hələ mən sandıq saatına, yəni 24 saat tamamlamamışam, amma yenə də mən istəyirəm ki, biz baxaq. Aha, gördüyünüz kimi yenə seçim verir mənə. Və mən gördüyünüz kimi seçim etdim. Günlük bonusumu götürdüm. Yəni belə dostlar. Bildiyiniz kimi istəsəz burada oyunlar da var. Mən düzgün də oyunlara girmirəm. Amma siz oyunlar oynayaraq da pul qazana bilərsiniz. Yəni qazanc sistemi çox fərqlidir bu saytda və dəvət gətirərək çox da gözəl, yəni qazanc götürə bilərsiniz. Əlavə hər hansı bir məlumat öyrənmək istəyirsinizsə də videonun alt hissəsində Telegramımı qeyd etmişəm. Oradan yazıb əlavə məlumat ala bilərsiniz sayt haqqında.